Hem yadımdadır ki mən Topal Teymuru çəkəndə Arif Alışanov sıradan bir işçiydi və deməli quruluş sexində dekorasiyaları quraşdırırdı. Nədir bunun üstünlüyü? Niyə bu ayaqda qala bilir? Bu gizlədə bilir özünü. Özün əxlaqını gizlədə bilir. Özünün ehtibarsızlığını gizlədə bilir. Özünün siyasi əqidəsizliyini gizlədə bilir. Bu insan əxlaqsız bir adamdır. Niyə? Niyəsi odur ki, çünki bu adam yanında kim ki inkişaf edir, kimin ki azacıq perspektivi var, bu işi bazarır, televiziyadan az çox anlayışı var, bu insanları öz ətrafından təmizləyirdi. Arif Alışanov bu vəzifəyə gətiriləndə içim mən qarışıq, bəzi insanlar illüziyaya qapandıq. Amma sonra gözlədiyimizi görmədik. Yəni fikirləşdi ki, sədr kreslosunda əyləşən bu içi boş insan ASV-də heç nə eləyə bilməz. Bu adam yaratmağa yox, dağıtmağa qadirdir. O daha çox dağıdıcı, qüvvəyə malikdir, nəinki yaradıcı. Hamı bilir ki, sən kimsən, savad yox, bacarıq yox, qabiliyyət yox, ancaq qara yaxmaq, cəmaata cobutluq eləmək. Qulunun hesabına ev, mənzil, nə bilim, maşın, sərvət toplayandan sonra o başladı insanların bu sadəliyindən və yüksək mərifə sahibi olan belə insanlardan istifadə edərək öz məkirli siyasətlərini, öz məkirin həyata keçirirdi. O, işi keçən insanlardan ötürü hər şey gedən bir insandır. Bax, buydu Arif müəllimin üzü və astarı, buydu onun sifəti. Belə nankor, belə şərəfsiz. Mən düşünürəm ki, bu insan ancaq qəbir düzəldə bilər. Mən elə gəlir, onun heç bir dostu yoxdur. Onun hətta belə deyək də, o cəmiyyətin hansısa bir küncündə bir 5-3 nəfər ətrafında belə həm söhbət axtaranda da yazıq qismində görünür. Çox təəssüf eləyirəm. İnsanın qəlbində şeytan olanda onu çox pis şeylərə sürükləyir. Mən elə başa düşürəm ki, bu şeytan əməlləri qəlbindən çıxartmalısan. Bu insanlara qarşı xəyanətdir, öz kollektivinə qarşı xəyanətdir. Təəssüf eləyirəm ki, uzun müddət belə bir yerdə çalışdığımız, müəyyən qədər münasibətimiz, ünsiyyətimiz olan bir insanın içərisində bu qədər kin, küdurət, bu qədər belə nifrət varmış. Yəni, insanın bir sifəti olar, bir izi olar. Hansı mənsəbə qulluq edirsənsə, deyək ki, mən o mənsəbə qulluq edirəm. İnsan yediyi çörəyə, əgər xor baxırsa, o çörək gec-tez onun gözünü tuta bilər. Bütün bunların hamısının arxasında bir məkirli məqsəd var. Axı, həqiqəti demək lazımdır. Axı, siz həmişə dolayısıyla bu xalqı öz gözündən salanlardansınız. Və Arif Alışanovun hansı intellekt səviyyəsinə malik olduğunu bu televiziyanın hər bir əməkdaşı bilir. Bizim gözümüzün qabağında görülən işləri biz hamımız bilirik. Ancaq biz istəmirik onları hamısını açaq sərimizi və deyək. Televiziyaya, radio peşəkar rəhbər gəlməlidir. O işi bilən adam gəlməlidir. Və onlar gəlməyən də televiziya istər-istəməz atılır dala. Biz bəlkə də 10-15 il itirdik ona görə.